Semiax xəstəliyindən əziyyət çəkən 1 yaş 10 aylıq Adnan Mahmudun köməyə ehtiyacı var. Valideynləri xəstəliyin get-gedə irəlilədiyini qeyd edərək, körpənin müalicəsi üçün 3 milyon 740 min manata ehtiyac olduğunu bildirdilər. Bu məbləğ bəli çox böyükdür. Yəni bir çox insanlar bu məbləği görəndə, yəni o məbləğin çoxluğu qarşısında sanki aciz qalaraq geri çəkilirlər. Amma yəni mən bütün məbləğin yalnız 1 və yaxud da 2-3 nəfər tərəfindən qarşılanmasını deyil. Yəni hər kəsin öz bacardığı qədər, yəni bir qatqı qoymasını xahiş edirəm ki, yəni kimin nəyə gücü çatır? Bu müalicə yalnız Boston Children's Hospital-da mümkündür. Yəni həkimlər bunun mümkünlüyünü bildiriblər və biz yalnız pulu köçürdükdən sonra onlar bizə viza ilə bağlı dəvətnamə göndərəcəklər. Yəni vaxt bizim əleyhimizə işləyir. Ona görə mən bir daha xahiş edirəm, yəni hamıdan və hər kəsdən ki, xahişim odur ki, bu məsələdə bizi tək qoymayın. Adnan tək bizim yox. Gələcəkdə hamının övladı olacaq. Bu xalqa vətənə xidmət eləyəcək. Hər ikimiz fərqli-fərqli universitetlərdə, fərqli-fərqli belə deyəndə ixtisaslardan dərs deyirik. Bizim kifayət qədər böyük tələbə ordumuz var. Onlar dünyanın fərqli-fərqli, yüksək reytingli universitetlərində təhsil alırlar. Yəni biz əgər belə işıqlı gənclər yetişdirmişiksə, yəni böyük ehtimalla inşallah Allah sağlıq versə, Adnan da o gənclərdən biri ola bilər. Ona görə də yəni mən xahiş edirəm ki, Adnan'a güzel bir gelecek bəxş eləyək. Valideyn olarak, bir ata olarak, yani Adnan'ın bu ağırlı günlerini, bu acılı günlerini yani görmək həqiqətən çox üzücüdür, çox ağırlıdır. Biz bunun yaşadığı o ağırları ki biz yaşaya bilmirik, ama bizim özümüzün de bir valideyn olarak mesela bir övladımıza karşı münasibətdə bu ağırlığı görürük. Biz tabii ki bize çok məyus oluruq. Yani ağırlı bir günler, ağırlı acılar yaşayır, acılar yaşayırıq elbette ki. Mən heç bir valideynə, heç bir ataya, heç bir anaya məhz övlad ağrısı, övlad acısı yaşamağı arzulamıram.